Və davam edirik. Ötən gün Tərtərdə pambıq sahəsində işləyən 25 nəfər zəhərlənmə diaqnozu ilə Yevlax xəstəxanasına müraciət edib. Son məlumata görə Xoruzlu kənd sakinlərinin vəziyyəti yaşlılığa doğru gedir, hazırda zəhərlənmənin səbəbləri araşdırılır. Mütəxəssislər agrotexniki qulluq zamanı təhlükəsizlik qaydalarına riayət edilmənin vacib olduğunu deyirlər. Pambıq sahəsində çalışanların 3-ü Tərtər, qalanı isə Yevlax sakinləridir. Onların arasında 8 nəfər valideyni ilə sahəyə gələn uşaqlardır. İlk narahatlığı elə balacalar hiss edib. Yevlax şəhər mərkəzi xəstəxanasının təcili yardım şöbəsinə isə ümumilikdə 25 nəfər gətirilib. Həkimlər ilk yardımdan sonra çoxunun vəziyyətinin stabilləşdiyini bildirirlər. Daxil olarkən ilkin diaqnozumuz herbisidlə zəhərlənmə diaqnozu qoyuldu. Onlar ilk növbədə xəstələrə ilkin yardım göstərildi, bütün qan analizləri götürüldü, hamısı müayinəyə cəlb olundu və xəstələr şöbədə yerləşdirildi. Onların bir qismi sahədən evlərinə qayıtdıqdan sonra nə olduğunu xatırlamır. Digərləri isə küt ağrılarının hələ də qaldığını bildirirlər. Bir saat işlədik, ondan sonra gördük ki, bunun iyi geyişir. Ağzımız zəhər kəsir. Birinci başım ağrıdı, biraz yuxusuzluq oldu. Elə bildim ki, təkcə məndədir da. Sən demə hamısında eləymiş, heç kimə demədim. Sonra da bir qadrim hiss elədi və dedi ki, bir də zəhər ola bilər. Pambıq sahələrində zərərvericilərə qarşı mübarizə apararkən zəhərlənmə hallarının araşdırılması davam edir. Mütəxəssislərin fikrincə əsas səbəblər sırasında əsasən zəhərli olan bu preparatlardan istifadə edildikdən sonra sahədə işləyən zaman təhlükəsizlik qaydalarına doğru riayət edilməməsidir. Götürülmüş nümunələr analiz olunur və o analizlərdən sonra həmin nəticəli nədən baş vermişdir? Bu, deyək ki, müddət gözlənilmədən, deyək ki, fermerlər zəhmətkeşləri sahəyə buraxmışlar və yaxud da kimyəvi maddənin özündə hər hansı bir ciddi toksiki zəhər qalığı var. Bu məsələlər hamısı, yəqin ki, analizlərin nəticəsindən sonra ictimaiyyətə açıqlanacaq. Bitki mühafizə və texniki bitkilər elmi tədqiqat institutunun və Tərtər kənd təsərrüfatı idarəsinin institutunun əməkdaşları fermerlər də bu barədə maarifləndirici tədbirlərə başlayıblar. Onu da bildirək ki, son günlər ölkədə baş verən kütləvi zəhərlənmələrlə əlaqədar Qida Təhlükəsizliyi Agentliyi pestisidlərin, bioloji preparatların və agrokimyəvi maddələrin ölkə idxalına nəzarəti gücləndirəcək. İyulun 1-dən idxal ixrac əməliyyatları sayəsində o cümlədən bu maddələrin idxalında yeni nəzarət mexanizmləri tətbiq olunacaq. Leyla Sultanova, Şöhrət Eyvazov, Vüsal Quliyev, Carçı, Yevlax.